İkinci Zamitullahev kimi adamları ümumiyyətlə ziyalı saymıram. Onun ortaya koyduğu ədəbiyyat, vaxtıyla İkinci Zaytmatov'u dediği kimi, trolleybuslarda oxunan primitiv ədəbiyyatdır. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamil Emin sizinləyim. Bugünkü qonağım isə qocaman publisist Firuz Haşimovdur. Firuz müəllim, xoş gördük sizi. Xoş gördük olsun oğlum. Təşəkkür edirəm. Firuz müəllim, bugün Azərbaycan cəmiyyətində ziyalı problemi yaşanır. Ziyalılar adətən ölkədə rüşvətə, korrupsiya, məmur öz başınalığından narazılığını bildirməlidir. Amma əksinə ziyalılar bəzilər deyək, məddahlıq, yaltaqlıqla məşğuldur. Bu günlərdə isə bu dünya şöhrətli yalçımız Çingiz Abdullayev Sumqayıtda tədbirlərin birində çıxışında belə bir fikir səsləndirib ki, birinci Qarabağ müharibəsi olmayıb, bizim ordumuz olmayıb, əsl müharibə 44 günlük müharibə olubdur. Baxın, bu cür fikirlər ziyalıya yaraşan bir fikirlərdirmi? Yəni, ümumiyyətlə, bu fikirlərə münasibətiniz necədir? Əgər istəyirəm, tamam, Kamal, buraya gəlsinizsə, deyim. Əşrə məclisinin bir fikrinə mən tam razıyam. Azərbaycanda ziyalı yoxdur. Mən Çingiz Zabitullahev kimi adamları ümumiyyətlə ziyalı saymıram. Onun ortaya koyduğu ədəbiyyat, vaxtıyla Çingiz Aytmatov dediği kimi, trolleybuslarda oxunan primitiv ədəbiyyatdır. O ədəbiyyat deyil. Bir de ki, onun dedektivləri ədəbiyyat deyil. Mən Danabaş kəndinin əhvalatları əsərinin bir abzasını Çingiz Zabitullahev bütün yaradığına vermələm. Onun nə haqqı var Qarabağ müharibəsindən danışmağa, ya danışmağa? Ömrü boyu ortada yiyib, qırağda gəzib, pula pul demir, varı, dövləti, hər şey var. Nə haqqı var onun Qarabağ müharibəsindən danışmağa? Qarabağ müharibə, birinci müharibədə də vuruşan kişilər var idi. Azərbaycan heç məlum da deyil. Vuruşdurlar, şəhid doldurlar, sümükləri sürməyə dədəndi, cəlay vətən olanlar doldu, həbsxanalarda nahaq yerə çürüzlərlər doldu. Onun nə haqqı var? Nə eləmişik bə onun kimi ziyalılar? Ya onun anarı, elçini, birisi, birisi, meydanlarda insanların məşəsinin talihi həll olunanda hansı vaxtda bunlar bir dənə fitnəkarın, siyasi fitnəkarın qabağına çıxıb, onu susturublar? Onlar Heydər Əliyev elə ki, hakimiyyətdə gəldiyi möhkəmlərindən sonra bunlar başladılar hamısı ona buyruq bulamağa. Adamda bir kişilik yaxşılar, siz ziyalı deyilsiniz. Mən üz-üzə deyirəm, verin məni məhkəməyə. Məsələn, ziyalı o demək deyil ki, xalçı ölçü çabarını çap edirsən, bir dəsə yaltaq bu tərəfdən başlayırsan, ən haqqında qəzətləri yazıb doldurmağa, aa, bunlar ələ düşən şey deyil, bunlar canlı klassiklərdə, necə ki, keçənsələr, o Cihangir Məmmədlər, qocaman alim, qayısını Məhmədlədi, Məhmədlədi burada yazır ki, anarla elçin canlı klassiklər. Hə, bu canlı klassik vətənin talihi, talihin tərəzisinə qoyulanda niyə təsvər çıxmırdı? Niyə çıxıb meydan lotularında bana söz demirdilər? Niyə yanvar qırğını zamanı sinirlərini qabağa vermədilər? Niyə Qarabağ müharibəsində birisi birinin səsi də çıxmadı? Mən bir dənə misal deyim. Buyurun. 1941-ci ildə İkinci Dünya müharibəsi başlayanda Sovet İttifaqında Sesleri Yazıçılar İttifaqının elə bir yazıçısı, elə bir şairi yoxdur ki, əyinə hərbi paltar geyib cəbhəyə getməsin. Tvardovskilər, Rogovskoylar, Konstantin Simonovla hərbi paltarı əyinlərində 46-cı ildə çıxartdılar. Siz nə edirsiniz? Bir hissəsi Türkiyədə kefteydi, bir hissəsi Moskvada, bir hissəsi xaltor kitablarını çap edib çuvallarla pul alırdınız. Sizin ümumiyyətlə Heydər Əliyevə də köməyiniz dəymədi. Çünki Heydər Əliyevə real iş görə bilən, sözü cəmal üçün də nüfuzlu olan adamlar kömək edə bilədi. Onlar heç ona da kömək edə bilmədilər. Necə ki, indi İlham Əliyev kömək edə bilər. Bütün məsuliyyəti mən deyirəm, onlar ziyalı deyirlər. Ziyalı olsaydılar əgər, onlar imkan verməzdilər ki, ölkədə maqnatlar, oliqarxlar, milyardları xarici banka ötürən haramzadalar İlham Əliyev kimi müzəffər şəxsiyyəti təşkilətsinlər. Fikir verin, İlham Əliyev meydanda tək qalır. Meydanda təkdir. Bir ölkənin ki, xarici işlər nazirinin oğulları xaricdə baxalı mülklər alır. Kefə baxır.
Elmira Ahund evinde kadar söz diyen olmadı. Halbuki onun ona kadar malikanesinin mülki devleti hakkında ben yok. Müsabat gazetesi malumat vermişti. Söz diyen olmadı. Onlar öyle bir şanslı tökümle koruyor. Ve ne kadar ki demişim yine de değilim. Ne kadar ki Ramiz Mehdi'nin Moskva Perest şebekesi işledi. Bu resmikada iş, resmikada ağabeyle çıkmayacak. Bilirsiniz mi? Benim bu dediğim hal hazırdım bir refer prezidentim ortada tek kalıp. Bunu tekçe ben yok. Geçen sefer Allah ölenlerine rahmet eylesin. Sabir Müstenfanlı Hansit'e yığıncağıdı ve prezident ortada tek kalıp. Benim prezidentim teklenip kim ona kömeği verir? Fikir verin bunların villalarının, imaretlerinin hesabı yoktu. O kişi ise gece gündüz çalışıyor. Onların elinde yaltaklıktan başka hiçbir canlı. Hansı ziyarlıktan danışma olar ki, Akil Lamba sözüne Karabağlı sayır. Sana kim ihtiyar vermişti ki? Hamı bilir ki Ağdam'da şehitlerin, bütün insanların mezarları yerine girsin, sümürlerini çıkarıp dağıtmışlar. Orada gezip oynamak sana kim ihtiyar vermişti? Sen haramı ziyarlısın sen. Bilirsin benim derdim budur. Ziyarlılık başka şeydir. Bunların ziyarlı sözü yaratmak. O beni birisiyle için bile. Şirileri çatır, ben sumut ilerim. O çıkardı ikinci Abdullah ve onu hataran pataran danışmalara özünü dedektif sayırsan, bütün sirleri bilen adam sayırsan, eğer bilirsen sonunda zahmet olmasa içine ver kabağa, ölçeni içerinden mahveden dağdan cihena sürüsünü ifşa eyle. Kimler hansı bankaların içi milyonları götürür, kimler haricde mülüfler alıp, ve ne göre olur ki bunlar vahid cephede birleşip prezidenti taşıyırlar. Bundan danışır, niye danışmışsın? O bu demem sözüm. Firuz Məlim, bu ziyalıları da yaltaq məddah edən elə hakimiyyət deyil mi? Bax, deyim məli, bir de o mütövbət hakimiyyətə qarşı durmağa forması var. Əgər talihin tərəzisi, ölkənin talihi qoyulubsa, o dövrdə hakimiyyətə qarşı çıxıb meydan oxumağa, o da o qədər də düzgün deyil. O bir misal deyim sizə. Lev Tolstoy, nəhəng klasik sayılır da, Rusiyanın İftihari. Lev Tolstoy için hayatta ahlaksız ikinci adam olmayıp. Arvazmaz. Bedbaht Lev Yolasanlı Çetçiklilerin sahibi herhalde yoktu. Ama diyeceğim, 1892-95 yıllarda Rusya'da dehresli acılar başlayanda hemen Lev Tolstoy onlarla yerde havai yemekhanı açmıştı. Yetimhaneler açmıştı. Bütün varını yokunu verdi cemaati acından hilas edemeye. Onlara neden gelir? Onlara neden gelir? İndi ki prezident misilsiz maharetiyle düşmanın belini kırıp indi bunlar başlayıplar yaltaklamaya. Niye indi bu prezidenti arkadan baltalayan bandanı, Ali Hasanov bandasını siz yerine oturtursunuz diyor bilmediniz. Gözünüzün kapandı baş vermedi. Niye siz benim başta köylere baş geçen, saraylara çıkan memurların birisini boğazlamışsınız. Boğazın çivili bir zekatı var. Ali Hasanov prezidenti arkadan baltalayırdı, Firuz Məlim. Ha? Deyirsiniz ki, Ali Hasanov kimi prezidenti arkadan baltayanları görmürsünüz. Bəli, mən deyirəm. Bəli. Yani deyirəm, o prezidenti arkadan baltalayırdı ki... Bütün mənim başlayan məsbuatını şikayet edilen o değildi. Bunlar hamısı Ramiz Mehdi'nin şəbəkəsidir, hamısı. Onun adamlarıdır her yerde. Onun adamlarıdır. Her yıl bacarmak olmur. Bunların artık hissediyor çünkü bacarmak olmur. Ama ne cür biz galip geldik valla. O mevcudadır. Siz bir tesavvür edin. Ben hansı ziyaretten söhbet edebilirim. Ben avam değilim. Ya. Bütün selli bir dünyası. Bütün haçperest dünyası bir taraftaydı. Azerbaycan bir tarafta. Taş başına vuruştu Azerbaycan. Türk kardeşimizin yardımı bir taraftan. Üstünsün yani. Ben. Onun için İlham Əliyevin de misilsiz istedadı. Konuşu, benimle dini, əqidəsi, məsləki, amali, dili bir olan İran mənə xəyanət eləmədi. Evet. Hansı Azərbaycanın anarından tutmuş elçini ne kadar? O həmin o ikinci zavuzluğa kadar. Hansı birisi səlib dünyasının yırtıcılarını ifşa edilen bir məqalə verdi, ya çıxış elədi, arada. Heç vaxt eləmirlər, eləmirlər də onlar. İrana qarşı niyə danışmırlar? O ki, ölkədəki bir rüşvətdə korrupsiyadan danışmaq deyil, o ki, onlara problem yaratmaz. Mən məsələn, bir şey var, mənim məqalam var. Hamı bilir ki, mən illərlə Azərbaycanda İran pərəz kimi az qazanmışam.
Mən İran pərəsi yox, Amerika irticasına qarşı vuruşan İranı müdafiə eləmişəm. Amma mən sonradan onu da kəşf edib, öyrəndim ki, İran ilə Azərbaycan bir nömrəli düşmənə gələ İran imiş. Öz aramızda da niyə danışmışsınız, balası? Niyə? 42 milyon Azərbaycanlı orada qalıb tərpəmdir. Siz demirəm mi? Ben bu dəqiq, onu dəqiq bilirəm ki, Azərbaycanın azadlığı meydanında, bizim qoşunlar şəstlə adımlayanda, Cənubi Azərbaycanda qiriyyatlı Azərbaycanlıların gözləri dolur, riddətdən, sevincdən. Məni başarırsınız mı? Bunu siz təsvir edilir mi? Bunu siz təsvir edilir mi? Bunu siz danışmışsınız da, niyə danışmışsınız? Ben məqaləmdə yazmışam. İran ayetullahlarının İslamdan danışmağa haqqı da yoxdur, çap olub. Yani deyirsiniz ki, bu cüziyallar bütün Azərbaycan istəmirlər? İstəmirlər yox, bunlar dəhşətli bir bəlaya düşar olublar. Bunlar axır özlərinin valideynləri kim olub? Hansı bəlaya düşar olublar, Füzmən? Ha? Hansı bəlaya düşar olublar? Deyirəm, hansı bəlaya? Yaltarlıq bəlasına. Gəl açıq danışıqda, özlərinin bunların valideynləri kim olub? Müşfik, Əhməd Cavad? Üzeyir Bey, bunlar ne gibi ziyalılardı ki, bu diye benim məqaləm çıkmıştı. Üzeyir Bey'in 13 tane eseri ifa olunmur. Şin eserlerin başına itin oyunu açırlar. Bu həmin Üzeyir Bey'dir ki, 37'de milletin beli kırlandı, kendi bel xoruyla üverisi kuranı koydu kabağa. Ayılmazsın mı milletin gencini koydu kabağa ortalığa? Siz kimsiniz, ne ihtiyar verirse ki siz o eserin 13 tane eseri ifa olunmur onun için. 13 əsəri siyahisini mən vermişdim. Bir dənə dillənən olmadı. Siz əgər Üzeyrə təcavüz elmanda da siz susursunuzsa, siz haramın ziyalısınız. Ama siz kimsiniz axı, heç nə? Qotul qotul əsərlərinizlə özünüzü təriflədirsiniz orada burada. Çünki bunların valideynləri olub. Başa düşdünüz, bak qorxmam deyirəm. Mən əlimdən keçib, revolüsiya və kultura, inqilab və mədəniyyət jurnallarının hamısını oxumuşam. Əlmə imkan düşən dərəşi materiallarına tanışmışam. Mən çox, çox şeyləri bilirəm. Amma mən yazmışdım, dəfələrlə yazmışam. Sizin mənəviyyətdən danışmağa haqqınız yoxdur. Hansı yetimin başına əl çəkmişsiniz? Görün, nə qədər qız uşağı, körpə uşaqlar yetim qalıb. Nə olar, Çingiz Abdullayev, sənin sərbəti bir yazıb yoxdurma olmur. Get o yetim, qalmış yetim şəhid qızların birisinin geyizini alır. Geyizini alır. Yani gözleyirsiniz ki İlham Əliyevinə bak, evləri sikləyir, bunları mənzil payladı, siz de zaman istiyorsunuz, qalanda mədbəxtlik elədiniz, sonra durub getirirsiniz yiyib içməyə. Onun özünün ki kitabları milyonlarla ona qazanç gətirir, mədbəxtlik etməyə nə etkisi var Füyüz müəllim? Milyonlarla qazan gətirir, yaxşı onda mən de onu deyirəm ki. Kitabları çoxlu sayda tirajla çap olunur. Mən gözmək lazımdır. Mən de deyirəm ki o kadar yetim, şəhid qızları var ki, gedib birinin geyzini versin. Gelin birinin geyizini versin. O kadar kadınlar var ki dertten saçlarına ağırıp icra hakimiyetlerinden tutmuş sosyal təminiyyat idarelerinin kapılarında saatlerinin növbədə dururlar. Gez birinin başını tumarla. Bir yetimin cibine bir 5-10 bin pul koy ki eline bir imkan olsun bir şey olsun. Eləmirsiniz siz. Eləmeyeceksiniz de. Çünkü sizin kanınız eylesin. Kanınız harap olur sizin. Ben bile bundan sonra həmişe deyim onları istənilən yerdə disputa çağırmana hazıram. Subut eləməyə hazıram. Sizin bütün yazdığınız zinaşarlıqdır. Siz bu ziyalılıq deyil. Əkşə məclisini pis, yaxşı kimlə deyilsin. Görkəm yazışı. Sonra bu müdrədiyi, səhvləri yol verdiyi cəzasını da aldı. Amma onun sözünə mən başıma da cavab deyirəm. Azərbaycanda ziyalı yoxdur. Mən bayağı ərz elədim ki, Üzeyir bəy bütün Türk İslam dünyasının iftiharıdır. Üzeyir Bəysiz Azərbaycan yoxdur. Əgər elə bir kişinin 13 əsəri, 20-yə qədər əsəri ifa olunmursa, siz hansı cəhənnəmin ziyalısınız? Mən başa düşdüm, mənə demək istəyirəm. Füyüz müəllim, bəs ziyalısı olmayan millət necə millət ola bilər? Demə oğlum, məsələ bunda bir millət Allah dadımıza çatır. Hamı bilir ki, mən iqtidarına aram yoxdur. Ama onu bil ki, o zümrümü ki, mənə elə deyiklər, heç mi eləmək. Ama bununla belə mən yenə deyirəm. Bu milləti İlham Əliyevin duası xilas elədi. Onun mislisiz xarici siyasəti, mayorları, onun ən ali qrafını istəyir ki, rahmat gedişləri.
o xilas elədi. Məni başa düşür, yoxsa mənim uşaq deyiləm. Mən onların savadda çoxunu gecəman ki, susuz aparıq, su gətirirəm. O bu kəsdir bizlər. Və bacara dildi, millət ilə o mənim İlham Əliyev bir dənə sözlə, mənim canım qurban. O qayıtdı, dedi ki, mənim 100 millik ordum var. Şah İsmail Ərəşan sözlə, mənim 100 millik ordum var. Siz elə bilirsiniz ki, Bakıda yaşayan Ruslar, yalandan üzümüzə xarılıyanlar, bizim o azadlıq meydanda şəhsdən boylu buxunlu adlılığa azadlıqlarımız gözdə ürəkləri partlamır. Bu çoxu bizim danabaş sözlə, qanmır başa düşmür ki, İlham Əliyev ermənilərin məhvindən texnikasının sayını verəndə Rus irticasına şillə ediyor. Rus bütün dünyaya qurulanır, məxlub edilməz texnikası ilə. İlham Əliyev nədir? 300-ə qədər tank, yüzlərlə raket qurğusu, artilleri qurğusu, radar qurğuları məhv edilir. Bax, bütün bunlar ermənilərin ki, deyil. Onlar Rusiyanın idi. Orada şilləni ilan Rusiya irticasına keçdi və kişilik elədi. Siz o kişiliyə layiq deyilsiniz. Yazdığınız da heç nə daxil. Mən yarışə demişəm, deyəcəyəm. Üzeyir bəyə əl qaldıran ziyalı təbəqəsi ümumiyyət Azərbaycanda düşmən idi. Mən başa düşdüm, mən nə demək istəyirəm. Mən ifrata varmıram. Yüz müəllim, bir məsələyə də toxunmaq istəyirəm. Bu günlərdə deputat Cavanşir Feyziyevin Londonda ailə üzvlərinə məxsus 20,5 milyon dollarının müsadə edilməsi məsələsi müzakirə olunur ki, bu barədə Milli Kriminal Agentliyi iddia qaldırıbdı Londonda. Bu pulların da eyni zamanda qanunsuz olaraq çirkli pullar olduğu deyilir, qanunsuz olaraq Londona daşındığı deyilir. Bu pulların çirkli pullar olduğu təsdiqlənərsə, bu deputatın mandatı əlindən alınmalıdırmı, yoxsa necə? Bilmirəm, o məlumatdan xəbəriniz var mı? O məlumatdan xəbərim yoxsa, ancaq mən onu bilirəm ki, demişəm, bunu yenə deyirəm. Azərbaycanın əsas qüdrəti 90% yırtıcıların əlindədir. Bunları işə eləmək kəsindir. Niyə? O fırıldağı aparan milyonları uğrayan adamın əmisi uşaqları, oğulları, bibisi, kicinəri, hamısı harada işləyirlər. Prokurorluqda, hüquq mühafizə orqanlarında, polisdə. Bunlar evlilik zəmanətlə bir-birinə bağlı olan dəhşətli bir şəbəkədir. Bir tərəfini izarsanda, o bir tərəfə əks-səda verir buna. Bunu bir dəfəli radikal tədbir görmək başa şeydir. Radikal tədbiri indi pis yaxşı Sovet hökuməti elədi 30-cu illərin əvvəllərində. Kalkoz vuruşu başlayanda. Mesela Kolçamak sinifini bir sinif kimi laf eledi. Ama biz radikal tedbirleri nedense kesmiyoruz. Çünkü bunların arkasında dehşetli bir kuvveler var. Biz o kuvvelerle nedense yapacağını mı? Ya istemiyoruz, ya gücümüz çatır. Mesela ben izletmiyorum. Mesela cemaatin arasında ben işlemi söyleyeyim ki İlham Əliyev galip geldi. Ama Ermeni de derim. Ermeni faşizmle galip geldi. Azerbaycan'a ebedi düşünen bir evini gördü. Ama rüşvet kaldı ortada. Çünkü rüşvet alan ve rüşvete başlık edenler hamsi yukarı hakimiyeti, yukarı eşyalarındadırlar. Hamsi. İç itin ağır basamır. Birinin oğlu prokurordu. Birinin emisi oğlu ben ne bileyim. Təmişçi sistemindedir. O birisi polis reisidir. O birisi istintak vurğunlarındadır. Ben de bir şey deyim de. Adice Elmira Axund da var. Bütün məhkəmə sistemini barmağına doladı. Barmağına doladı. Mənim çörəyə pul tapmayan koca polisisin məni qocalıq təqadimi əlimdən aldılar. Qocalıq təqadimi ki, o təqadimi ki, mənə Sovet hökuməti vermiş 35 il yer altında can verdiyimə görə. 100 yerə yazdım. Bir dənə fırdan Azərbaycanı hüquq sisteminə qalib gəldi. Mən ona tohumu Heydərəliyin biografiyam. Bizdə bütün sistem bu gündədir. Biz rüşvətə qalib onda gələ biləcək ki, bu sistem bir dəfə fiziki məhv edilməlidir. Onların əlib imtiyazı bir yerə çatmaq. Biz bunu eləmirik. Amma Çində elədilər. Çində bacardılar. Stalin onda bacardı. Mən yaşmaz deyil. Stalin dövrdə rüşvət yoxdur. Hətta Xruşovun ilkin hakimiyyət illərində də rüşvət yoxdur. Rüşvət başladı 1 milyon dövründə. Artma. Bizdə də odur.
Şimdi tutulur. Bizde de bunun karşısını prezident alabilirler. Değilsiniz ki Stalin dövründe... Alabilirler. Alabilirler. Ona göre onun için bu dergi ağırdı ki. Ay kardeş. Ağır mevzuya tokundu. Ne kadar general tutulur bu karabada? Sayı hesabı var. Ama ne davamı gelir ne olsun? Davamı gelir ama yine de. Biliyorum ya ne kadar general tutulur. Ölçede de o kadar general tutulur. Ucudan sonra biz hayanet içindeyiz. Prezident eleyebilir onları. Ama mesela bunda prezidente yaltan yok. Prezidente riyal çırmaya götüren genç haber riyallar lazımdı. Yok ulusuzsa ulusuzsa işe eylesin. Haramzadı ne istiyorsan. Ne günü ne vermesi alabilirsen. İsteyir de. Gecesi gündüzü yoktu bu yazıdım. Bir şey verirsiniz. Seherden akşam kadar işleyin. Ne lazımdı? Azerbaycan'ın ömründe bile inşaat görmüş değil. Azerbaycan'ın tarihinde bu kadar servet var idi başın ülkelerinde. Niye nonçorluk edersin? Bir tane limon alma olsun. Buradan biz taze pazara 3 defa trolleybus değiştirip gelirdik. Bir tane limon alma. Ben şey yalan değil ha. Her şey taşınırdı Rusya'ya. Her şey. Neftinden tutmuş elçiline kadar. Şimdi her şey doludur. Ne bir şey lan? Dolu ama her şey bahadır, fiyuz mu? Hadi o bahalı kim? Olur mu? O bahalı kim yaradı? Hükümet. Hükümet ben hükümetin ikisinden bırak. Hükümet. Ben hükümetin içerisine girmiş o bandanın zararı ziyanı verilerine zararlıyorum. Onlarla da benim prezidentim evveli bacarabilmiyor ya bacarmak. Bacarmak iktidarında değil. Bacaracağı, onun kömeği yok. Ekşi. Meddahlar kömeği değil. Bayağı arz edin ki Bayağı dedim ki görkemli publisistler yazışırlar, ifşa edilir mesela tutuyor ki ay filan filan şöyle sen ayda 2000 manat maaşın var bu milyonluk birilerde başlıyor iş değil, hazır tokur her yeri ifşa edilir matbaatı kaldırır ya. Öz aramızı gel bile danışalım ya. Bunun prezidenti eleyen yoktu ahi. Eleyen yoktu kesin bir daha gücü tavşırılabilirse hani. Bir daha ben mesela redaktoruna istemişim ki Mirza Celili de başlıyor bir redaktörlüğü. Geçtim Mirza Celili. Mirza Celili'den istat getirmiştim. Götürüp pozdu ki bu olmadı. Nikolay'ın redaktör eylemedi eserini. Şimdi eserini niye çatırıyor? Yaşlı değil. Kimisi gör, biz hara gelmişiz. Demeye utanırım be. Kimisi bu. Demeye utanırım vallahi. Mirza Celili redaktör eyleyenle istemiştim ben. Ben başa çıkıyorum. Cevat Han filmini çekmişti ya ölümcülüğüne. Senaryo güzel senaryo. Eli yüle Allah. Söz olabilmez. Ne güne koydular. Ne var ne var ki orada. Bir nefer adam var. Prezident aparatı işte. Ömle işin dedi. Kafar Ali var birisi. O iktidar gazetesini, bir iki iktidar gazetesini nezaretinde saklıyordu. Onda ben 2 yıl iktidar mesuatında cüz'i kanarara işleyirdim. Oturup vardı ki, ay filmler böyle de şey olur. Bizim işlerdi, orada Rus askerlerini, zabitlerini kururlar, hiçbirde böyle şey olur. Onlara karşı çıkmıyorlar, ayırdı yaşadık. Sen prezidentin aparatında oturan, özünü ideolog sayan adamın sözü kabar Ali. Onu bir de hatta gazette de yazdım, cevap vermeye cüreti olmadı. Diyor, biz kimlerin elindeyiz, beni başa çıkıyoruz. Hele bak televizyona. Eğer televizyonda hele özür istedim sizden. Ahlaksızlığından el çekmeyebilirse, her cahili kanadı belki kimi troyanı verirse, buna prezident neymez. Prezidenti hürmetten salmak prosesi bizi çoktan başlamıştı. O Fatma Abdullahzade ile başlandı o. Başarışlı bir medeniyet nazirliğinin full cildler yine. Ne zaman mıydı Fatma Abdullahzade? Onu asıl girmesi Allah rahmet eylesin Celal Ali'ye vermişti. Milli Meclisi'nin iflasında. Sözü demişti ona ifride. Bu sözü ben dememiştim Celal Ali'ye Milli Meclisi'nin iflasında dedi. Görün o dövürde ne kadar divec adamlara fakri ad verildi. Bak prezident İlham Aliyev baktı haradadır ki. Baktın görsün Hamza var orada terkatı verildi. Beni başa düştürdü. Şahin'i koydular içine bana koç getirdi. Başa düştürdü. Dehşet miydi ki bunu duyup başa düşen Anariye Çin'i o birisi 2. Zabdullah'ı özünü ziyalı sayan bu birisi tersi çağırdı demek ki hürmetli prezident sana kurban ol. Sayan odadırlar. Sizi hürmetten sallıyorlar. Cemaat ne değil. Cemaat diyecek ki, bu hayatın haddi hududu var. Şu ülkede de Zeynep'e verilen halk arası Aykut Çatın oldu. Mütellik mütellik oldu. Server İbrahim oldu. Çatın emekler artist verildiği zaman oldu. Adalet şükür oldu. Faik Ağay halk arası.
Aydın Kazan kavgasıdır. Bu prezident için hakaretidir. Bu prezidentin nüfusundan savunması için hususi zat edilmenin o sözüne İblisan'ın meçhirliği yol idi. Ve siz anarları, elçiler güzel bilirsiniz. Niye kabağını dayandırmadınız? Aha bile başlı bir söz ver prezidentin nüfusuna değil afi. Necil olur, biz avam cemaat bunu duyuruk. Başa düşürüyor. Yanırız, tökülür, yazılarda değil. Sizin için kırmızı da çıkıyor. Sizin için az yiyip içmek, kondurma asırlarınız için cahtamlardan medya yazdırmak. O budur, benim derdim budur, kurban olsun. Öde bu dakika, yine diyeyim size. Bu dakika tabiş, evvelçinden de bir şey tabiş. Selim dünyası dişini güceyip başlarmış ki İran olmakla. Dişlerini güceyip var Azerbaycan'a karşı. Biz hanımız prezident, ben yine de ben filozofum değilim. Biz prezidentin etrafında yok, yanında olma, o hissiyle alır ki. Biz onunla çiğin çiğneyiz. Benim başarısı ben de değil ha. Ben bu tehlikenin mingatı yaşamayacağım, duyuyorum ben hiç bak siyasi problemi de sahip edememişim. Bizi dinç yaşamak koymurlar ki şey. Azerbaycan'ın serveti bıçağı olup batıp yoluna. Biz Rusya, biz 300 Ermeni tankı vurduk. Bu Putin'e 300 şilliydi. Benim başarısı 300 şilliydi. Bana yine arz edelim. Bunların hansı birisi bir habisiye gelip adam kimi bir tane yetim hapsu aparmaya çalışsın. Lazım hürmetli yetimlere. Şimdi önüne kadar akıl. Her hamsını hükümet çattırabilir mi? Siz insan milyonlarımız var. Ne olur ya hemen yapın. O çeşense yapın mesela milyar devreyi. Birisi bir tane evin menzile bağışlasın da. Hamsının her şeyi düz devre. Hiç bağışlıyor ki. Ölen canı çıkar. Ben onca nifret ederim o yakınağa. Prezidenti istemirse ha. Niçin yerde menzile bizi evi var? O cemaat bizi o kadar mali başta içinden mi alacak otağı verirler? Ha, sağ olun. Öyle taze eve çöksünler. Abi cet diyor o taze eve çöksünler sonra neyle dolanırlar? İşleri var yoksa yok. Aksinizde milyarlarımız var. Milyarlar. Burada ben cehennem harici ölçülerde de. Ben prezidentin yerinde olsaydım ben bu tip meseleleri bir haftada halledeyim. Bu millete mühkem, bağlı işleti lazımdı. Bu kadar dehşetten sonra da eğer bu halk ödene gelmeyse onun ihtiyarı yoktu. Hürriyetten danışmaya. Şöyle bizim başımıza neler geldi. Memleketi yarısı yerine geçti oldu. Gece gündüz prezident işleyip çevirirsiniz. Büyüce abadın işleri geldi. Bizim tarihimizde hele böyle inşaat işleri geçmemişti. Bu kadar bütün teknika işleri, cemaat işleri, çatmam işleri. Bizden bu tüfeğini sürüden bir sürüsünden başlıyor. Bu halkın televizyonu. Bunların İsrail'de kanserleri de acaba bunların için kullanmışız. Osmanlı'da da belli bezeli kanserlerde bunların pil basmış hanımları, özleri, bizleri işliyor diye tamaşırlı bir lezzet alırlar. Ben çeçen sefer o Hari Bülbül festivalini gösterirdiler. Çok hoş edin, bana inanın. O festival başladı, ben ayakta salamaz çevireş ağlayırdım. Ama ben dedim ki, sen Polat Bülbül oğluna, sen Ferhat'a bedeldin. Manevi hakkı duyuyordu orada oturmaya. Manevi hakkı duyuyordu. Şu Üzeyir işini... Niye yoktu olan manevi hakkı? Manevi hakkı ona göre yoktu ki kurban mesela. Üzeyir'in işini başına taşla alırlar. Üzeyir'in işini başına taşla alırlar. Onu bilerekten mi edirler yoksa bilmeyerekten mi? Ben ona ihtimam verebilmem ancak onu bilmem ki kişinin 13 eseri ifa olunur. Niye? Üzeyir Bey'in ile marşları var ki yeri göğü titredir. Niye? Beni başlıyor. Heyratının başına bir tane Reşet o familya Oğuz cedesi. Moskova'dan geldi bir iki ay orada diriliyor işte. Neçim inirliği tarihi olan heyratının başına iç oynaştı. Bakın diyor bir kulağı atın. O bizim her bir orkestri heyratının çağında. Şunu hansı takları bayağılaştırıp hansını çorlayıp. Ben bunu Frenciz'den izadeye de dedim. Fenerci dedim, Fenerci haksız dedi, azmış amlı bestekarsıdır. Heyratıya tokunma olan, bu heyratı dedin değil. Bu sabit, benim hocam sizin değil ahi bu. Ha bu Babet ordusunun marşı olamıyor, bedbekle. Onun bin yıldan çok yaşını var. Bir tane onun familyasını öğrendim ki, harbi orkestra gelen bir tane motor işletti. O fikir verin de heyratı çalmanda, harbi orkestra ne günü ne günü oldular beni. Ulus koyar ki onun klasik melodiyasına bir nefer adam el kaldırsın. Ya Ermeni koyar, Gürcü koyar. Bilirsin, benim için bedbekli yazdığı için bir şey dedi. Ya formada da çalınır, o formada da gider. Onun için ben onları, bilirsin ben bunlara iğrenirim ben.
Minlərlə gizlərlə məqaləm çıxıb. Mən özüm demirəm ki, mən cəfa çəkəm, təkəm, məni başa düşürəm. Mən artıq ömrümün sonudur. Mən gedirəm dostlarıma, mənim daha dostum bu qalbi. Mənim bütün dostlarım bu dünyadadır. Mən də gedirəm onların yanına. Mən əlindən gələni eləmişəm. Mən fəxt edirəm ki, mənim Azərbaycanın memarlıq abidələri, arxeoloji abidələrindən yazdığı məqalələr Allah'a şükür hansı yerini tapdı. Mən fəxt edirəm, çox onu mən xilas eləmişəm. Ama çok hala kalıp. Ben Azerbaycan'da yegane birinci adamım ki Şirvanşahlar Sarayı'nın türbesinde bütün harici konakları kesip çıkardım, gezdirirler. Deyirdiler ki ayaklarının altında Azerbaycan Şirvanşahların mezarlarını cemaat veriyordu, çekerdiler. Ben fəxr edeyim ki Bakı'nın türbesi tuvalete döndürmüşler o şirası. Ben fəxr edeyim ki içtimaiyetin dikkatini ben gel biliyordum. Bir Abşiron'un kalalarını şirvas edeyim. Abşiron'un bütün kalaları 2 metre aşağıdadır. Ve o dövrdə Mədəniyyət Nazirliyinin elmi bərpa yolasası, rəhbərliyi, bütün nəzəriyyəçiləri, bütün arxitektorları, hamısı ermənilərdir. O, bir dəfə də soruşdu bir şey. Siz niyə bilirsiniz? Məsələn, Romana qalasından sunulmuş, Mərdəşan qalasına qədər çox qalanlar, hamısı 2 metre aşağıdadır. Başa düşdü, nə demək istəyir? Məqsədə uyğun deyildi, bu da taşı niyə getsin? Bunu mənə Qarnik deyildi, memurluq idarəsinin rəisi, Mədəniyyət Naziri deyildi, bilmək hansı cəhənnəmdədir. Niyə mən bunları yazanda qapı-qapı düşmüş, hamı bilirdi. O anar gildə bilirdi, qapı-qapı düşmüş, kişilər, Abşeronun abidələrini dağıdırlar, rayonlarda, kəndlərdə, Asarı Ətikə gedir. Birisi mənə səs vermədi, mən yenə deyil, özümdə cəfak etdirdim, bütün bunları onlar əla bilirlər. Həmin o Çingiz Abdullayev, dünyanın dedektiv sirlərini bilən bu əsrarları başa düşən gəlsənə bir dəfə işləsin, görsün ki, Azərbaycanda dəyəri milyonlardan artıq olan sənayət əsərləri, nə vaxt və kimlərin əliyinə uğurlanıb. Nə gün olar? Mənim işimi gün orta acından duran Firuz Akla bunu bilir. Milyonlar içində yaşayan sənin üçün bir dedektiv yazışı bilmir bunu, hə? Məni başa düşdür, nə demək istəyirəm? Sən xəbərimiz var ki, o illərdə, yəni o muzeylər nə qədər muzey tavandı. Nə qədər sənət əsərləri getirdi, nə görə olur deyil. Bunu mən bədbəxt bilirdim, amma siz bilmirdiniz. Mən ki, mütəla nə deyə bilirəm, Allah, biləm ki, mən deməyəm, özü o ki, var. Qoyun nə verirəm, hünərləri var. Çıxar, açır, gefirdə danışaq, subut eləyə bilərəm. Mənim isə məni o dərd öldürür ki, Azərbaycanda ziyanlı olsaydı, hər dəfə. Klasik muğamın, təbii ki, məsələn, gedir muğam. Məzəlqlarının müsabiqələri üçün mən Mehir Baxanı qovandım o şeyləm. Televizyada mədəniyyət qanandı, orada muğam haqqında belə işlər gedir. Çöp dünən ki, heç ömründə bir dənə Mahvərə Nəhri Cərdaniyədən ayrı bilməyən adam çıxıb muğamətdən daşı, baxıb görür ki, əksəriyyəti Firidun Şürkünün kitablarına var və bir də mənim məqalələrimi. Məni başa çıxır, çıxıb olan muğamdan danışırlar. Əbri həyat aburuz olsun dəsiniz. Yaxşı, biz sustuq, sizin üzvüzənə gəlib. Dəfələrlə deyirsən, dəfə fikir verən yoxdur. Mən yenə deyirəm, mən özümdə cəfa çəkdirəm. Mən minlərlə məqalamda hər şey nə vaxta gəldi demişəm. Baxılı, o yüzdən sakit oturmuşam, mən əkəli gözləyirəm. Və hamı deməyir ki, mən artıq üzüm oyanadır. Çox sağ olun, Firuz müəllim, təşəkkür edirəm.